Qeyri təvazökarlıq olsun. Müəlliməm yazırdı ki, mən rusca deyirəm, moy milli yunaşa belə yazdı, müraciət edirdi. Ya vas umaləyu, deyir, не закапывайте свой талант в землю. Вы не представляете, как вы талантливы, дейр. Вы можете двигаться семимильными шагами, дейр. Башкалар бир адым атанда, сіз жетті адым бірден ата білесіз. Вам сізе хеч не лазым дейр, анзық істемейін. Анзық чалышын іштейін, бу сәнеттен әдісейді. Sonra məktəbi qutarandan sonra imkan vardı orada Qazaxıstanda qalmağa. Moskvaya da gedə bilərdim. Hətta tanışlar vardı, deyirdi, bir şey kömək elə, get Almatada oxu falan. Deyir, mən öz-özümə deyirdim, yox, mən mütləq Bakıya getməliyim. Biləyim ki, bura Bakı çəkir də mənə. Atam da etiraz edirdi, bəs hara gedirsən, sən harada qalarsan, yer yoxdur, belədir, elədir. O üçün gəldim, bura bizdə Bakıda. 3 dənə evimiz ola-ola müsəlir etmədiklər də, 37-dən 3 dənə evimiz ola-ola qalmağa yerim yox. Gəldim, imtihan verdim, Əzimzadəyə girdim. Məhəmməd Əmir Rasulzadənin böyük qızı, Lətifənin qızı, Firuzə. Bir 3 ay onlarda qaldım da, oxuya-oxuya. Elə o dövrdə də çox mən Abşerona ilə qarış-qarış gəzirdim, etütlər edirdim bilgədə, qısa müddətli. Tablolar işləyirdim də, yerində də. Sonradan, daha sonradan Azərbaycanda hər yüksəsini gəzmişəm, işləmişəm. İndi imkan olan kimi gənə də geyirəm, işləyirəm. Tablo çəkmişəm, natürmor çəkmişəm, mənzərə. İndi son vaxtlar nəsə mən biraz mənzərəyə meyilliyəm. Bilmirəm niyə, təbiəti xoşlayıram. Xüsusilə Azərbaycan təbiəti. Həm gözəlliyi, təsvir edirsən. Eyni zamanda cəmaata deyirsən, bunu qoru ömür, baxın da, ekologiya fikir verin, bu, elə belə şey deyir, yəni. Mənim atam da rəssamıdır, atam da Seyid Hüseyin, Seyid Hüseyin, yansısı bilirsiniz də, Seyid Hüseyin, Məhəmməd Əminlə, Bacanağılla. Atam orada, deməli, yaxşı, İstidarlı idi də, hamukda, hamukda natürmort qoyub, özləri üçün çəkirdilər. Seyid Hüseyin Əzimzadə ilə dostudur. Dostudur, 30-cu illərdir. Gəlib gedirdi evinə bu rəssam, o da yazıcı. Gəlib gedir, gör ki, uşaqlar burada nəsə işləyirlər. Gəlir, bəs sadiq, bəs bu uşaqlar, sən haram baxsın, göndər bunlar gəlsin də, bizə belə uşaqlar lazımdır. Bunlar, gəlirlər, Əzimzadəyə də oxuyurlar, o da bir yerdə atamın sözü var, mənim uçmaq istəyəndə mənim qanadlarımı kəsdilər. Mən orada Qazaxıstanda sürgündə anadan olmuşam. Böyük çətinliklər olub. Mən görmüşüm nənəm gün hansı əzablar, əzətlər çəkiblər, çətinliklər çəkiblər. Hamısı mənim gözümün önündə olub. Eyni zamanda həmən üçəndə uşaqlara da təsir edirdi. Amma buna baxmayaraq, Yenə biz sınmadıq, elə həyat tərzimizi davam elədik, yaşadıq. Sürgündə böyümək yaxşı şey deyil. Sürgündən gəlirsən bura, Bakıya, həmən o sənə qibdə eləyən uşaqlar, həmən sənə saygı ilə, nə belə, həm dostluğunu, həm saygı ilə, həm də belə səni dəyərləndirən uşaqlar, Dərsdən sonra çıxır, gedir evinə. Geriyə baxanda mənə qəribə gəlir. Mən necə bunlara dözə bilmişəm? Məni nə cəlb eləyirdi? Hələ bunlar anlamaq, o padvalda qalmaq. Gəlib qorxurdular, qaçırdılar. Mənim bacım gəlmişdi bura. O padvalı görəndə ağlayırdı ki, biz burada bu şəriətdə necə yaşayırsan da, soyuq, qış, nəsə, atakliniyası yox, şey yox, heç nə yox, şey belə. Yəni, mənə qəribə gəlir, məni vadar eləyən nə idi bir? Moskvada mənə təklif eləyirdilər, həm qalam, həm işləyəm, həm də ki, məndən bu mədəniyyət, Sarayda nədə, onun müdürü olan, mənəm nə olamla mən imtina eləyirdim. 69-cu ildə də təklif eləyirdi ki, gəlin, hər şərait yaradarıq, mən imtina eləyirdim. Çünki mənə elə gəldi ki, bu Bakının, bu mədənlərin
iyi olmasa, Xəzərin iyi olmasa, bu küləy olmasa, səs olmasa, bu günəş olmasa mümkün deyil rəssam olun. Mənə elə gəldi. Yəni Azərbaycan istər-istəməz adama təsir eləyir. Bilirsiniz, bax sizin gülüşünüz, sizin sualınız, bu var pəncərədən küləy əsir də. O deyirsiniz, çəmənlərə baxırsınız, çəmənlərin, o quzuların mələyi, anaların laylayı. O çənli, dumanlı dağlar da belə şeylər. Ümumiyyətlə, bizim melodiya, muğam, istər-istəməz, o adamı çökürdün. İstər-istəməz, onun böyük təsiri var. Hətta, tutaq ki, sən dünya vətəndaşı olsan, o milli mədəniyyət, milli ruh səndə var. O, onu mütləq dəyərləndirib, o özü bir üzə verir, sən işləyirəm, özü bir üzə verir.